Fevralın 11-də Bakıda Babşoran yarımadasında hava şəraitinin dəyişən buludlu olacağı, ara bir tutulacağı, əsasən yağmursuz keçəcəyi gözlənilir. Milli Hidrometeorologiya Xidmətindən verilən məlumata görə gecə və səhər bəzi yerlərdə zəif duman olacaq. Havanın temperaturu gecə 5-9 dərəcə isti, gündüz 15-20 dərəcə isti olacaq. Azərbaycanın rayonlarında da havanın əsasən yağmursuz keçəcəyi gözlənilir. Gecə və səhər bəzi yerlərdə ara bir duman olacaq. Mülayim qərb küləyi əsəcək. Havanın temperaturu gecə 5-10 dərəcə istidir, gündüz 18-23 dərəcəsidir. Dağlarda gecə 2 dərəcə şaxtadan 3 dərəcəyədə istidir. Gündüz 8-13 dərəcə isti olacaq.